Mən Milli Məclisin bundan əvvəlki iclasında Milli Məclisin büdcəsi ilə bağlı müzakirələrin getdiyi bir zamanda yanlış fikir səsləndirmişəm. Bunu parlamentin iclasında deputat Tahir Kərimli deyib. O bildirib ki, Milli Məclisin əməkdaşlarının sürücülərin nə üçün maaşlarını kəsib. Əksinə, məbləğlər vaxtı-vaxtında ödənilib. Mən yanlış məlumatlar vermişdim. Buna görə üzr istəyirəm. Mən Qarabağda yenidən qurma işlərin getdiyi bir zamanda Milli Məclisin əməkdaşlarının ev maşın verilməsi məsələsini qaldırmışdım. Mən bura görə Milli Məclisin sədrindən Azərbaycan xalqından üzr istəyirəm. Düşünürəm ki, cəmiyyət mənim dərsimi verdi deyə Tahir Kərimli əlavə edib.